uşaqlıqdan texnologiyaya maraq göstərmişəm. Belə demək olarsa, sonradan isə bu sahəni özümə hobi seçərək bir sıra fəaliyyət göstərmişəm. Bir qədər əvvəl məndə ideya yarandı ki, artıq 70-ci ildən üzvbəri sənayədə böyük yer tutan rəqəmsal texnologiya olan CNC dəzgahlarını quraşdırmağa cəhd edim. İlk olaraq balaca bir modeldə belə deyək ki, sınaq işləri gördüm və orada hiss elədim ki, bu bir qədər uğurlu anlıyor məndə. Mürəkkəb olduğuna baxmayaraq, mən artıq böyük bir CNC quraşdırmağa qərara gəldim. İlk öncə bu bir qədər çətin oldu. Hətta bir çox insanlar mənə məsləhət gördülər ki, bu çox dəqiq texnologiyadır, yəni bunu yığmaq çətindir. Amma mən buna baxmayaraq bir qədər inatkarlıq göstərərək bu texnologiyanı üzərində işlədim və araşdırmalar apardım. Və son nəticədə gördüyünüz bu CNC-ni işləyib hazırladım. Bir qədər düzdür, bahalı detalları var, deyək ki, biraz onlar çətinlik törətdi. Sonra müəyyən hesablamalar, deyək ki, öz sahəsini tanımaq üçün müəyyən dəqiqliklər lazımdır. Bu çox mənə problem yaratdı və belə demək olarsa, kompüterdən istifadə edərək, məsələn, deyək ki, bu CNC dəzgahın müəyyən hesablamalarını deyək ki, araşdıraraq əldə etdim və son nəticə olaraq bu dəzgahı quraşdırdım. Və bu dəzgah öz işimdə hal-hazırda deyək ki, ən yüksək texnoloji üstünlüyə malik olan deyək ki, zavodların istehsal edildiyi CNC-lərlə eyni dəqiqliklə işləmək üstünlüyünə malikdir. Bu demək, belə deyək ki, bu gücdə və bu ölçüdə olan CNC-lər hal-hazırda dünya bazarında 30-35 min euro üzərində dayanır. Lakin mən bu texnologiyanı bir qədər, belə demək olarsa, aşağı biraz gücü ilə işləyib hazırladım. Ümumiyyətlə, xarici ölkələrdə onlar istehsal elədiyi hər hansı bir dəqiq texnologiyanı sadəcə markalaşdırırlar və ikinci, üçüncü dərəcəli inkişaf etmiş ölkələrə çox baha qiymətə satırlar və bunun da mənə əyəni sübut oldu ki, yəni istənilən texnologiyanın ucuz yolla quraşdırmaq olar. Gördüyünüz bu bizim CNC 3 koordinatlıdır. Yəni X, Y, Z oxu üzərində işləyir. Standart olaraq xarici istehsal olunan CNC-lər 300-600 fidrayt arasında deməli, gücü göstərir. Lakin mən bir sıra mexaniki işləmlər apararaq belə demək olarsa link qanunu əsasında bu CNC-nin gücünü 900 fidrayta yaxınlaşdırmışam. Yəni bu da onu göstərir ki, yəni standart CNC-lərdən daha üstün iş kəsiminə malikdir. Yəni bir əsas üstün cəhəti isə bunun 900 fidrayt ilə işləyir. Yəni bu o deməkdir ki, biz artıq zamanda udururuq. Yəni bu özəl fərqləndirən cəhəti də biri budur. Bundan əlavə, mən bu yola çıxarkən, yenə deyirəm, məsələn, müəyyən çətinliklər oldu, məsələn, müəyyən insanlar inamsız yanaşdırır, amma mənim öz şüarım var ki, hər bir mürəkkəb cihaz sadə mexanizm üzərinə dayanır. Və bu yola çıxaraq mən CNC-ni quraşdırdım və kifayət qədər uğurlu aldığımı hesab edirəm.